Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiyada səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarovanın başçılığı etdiyi parlament nümayəndə heyəti Xarici İşlər Naziri Sergey Lavrovla görüşüb. Söhbət zamanı Azərbaycan üçün önəmli açıqlamalar səsləndirilib. Spiker Qafarova söyləyib ki, Cənubi Qafqazda etnik rusların sayca ən çox yaşadığı ölkə Azərbaycandır. Parlamentin sədri xanım Qafarova dialoq əsnasında bildirib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi bölgənin istənilən inkişafına ciddi maneələr yaratmağa davam edir. Onun sözlərinə görə ölkəsi münaqişənin sülh yolu ilə siyasi həllinə sadiqdir. Azərbaycanlı spiker onu da deyib ki, münaqişənin həlli Birləşmiş Millətlər Təşkilatı qətnamələri və Helsinki yekun aktı əsasında Azərbaycanın ərazi bütövlüyü çərçivəsində olmalıdır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə açıqlamasında ölkəsinin 5 rayonun geri qaytarılmasının, ancaq əraziyə sülh məramlıların yerləşdirilməsinin tərəfdarı olduğunu dilə gətirib. Bu, rəsmi Moskvanın mövqeyidir. Rusiya tərəfi nizamlama prosesində işğal edilmiş 5 rayonun geri qaytarılmasının, əraziyə sürməlamlıların yerləşdirilməsinin və nəqliyyat kommunikasiya sisteminin bərpa olunmasının tərəfdarıdır. Statın sonu. Lavrov açıqlamasında bildirib ki, Rusiya ATƏT-in Minsk qrupunun həmsədri kimi problemin həllinə öz dəstəyini verir və bu sahədə səylərini əsirgəmir. Azərbaycan rəsmisi Qafarova isə bildirib ki, Ermənistanın baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağla bağlı səsləndirdiyi fikirlər münaqişənin nizamlanması prosesinə maneə törədir. Parlamentin sədri Ermənistanın özünün Azərbaycanın Tovuz bölgəsində döyüşlərin başlanmasına səbəb olmasından və Qarabağın hüdudlarından kənarda Ermənistanın məhz bölgə üçün bütövlükdə önəmli olan infrastruktur obyektlərini hədəfə almasından sonra işğal faktını gizlədə bilməyəcəyini də sözlərinə əlavə edib. Sahibə Qafarova görüşdə Rusiyanın baş diplomatına Azərbaycanın işğal edilmiş ərazilərində Ermənistan tərəfindən həyata keçirilən Suriya və Livan qaçqınlarının qanunsuz məskunlaşdırılması ilə bağlı ciddi narahatlığında ifadə edib. BMT Baş Assambleyasının 75-ci sessiyası çərçivəsində video konfransda çıxış edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ermənistanın Cənubi Qafqazda davamlı sülhün və sabitliyin qarşısında ən böyük əngəl olduğunu söyləyib. İyulda olan döyüşlərin bunun bariz nümunəsi olduğunu bildirib. O, həmçinin Dağlıq Qarabağ münaqişəsi başda olmaqla regiondakı münaqişələrin Azərbaycanın və Gürcüstanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində BMT və ATƏT qərarları əsasında həllinin tərəfdarı olduğunu bildirib. Rusiyalı hərbi ekspert Aleksey Xlopatov Azərbaycan-Ermənistan sərhədində baş verən münaqişəni şərh edib. Azərbaycan və Ermənistan sərhədində müşahidə olunan gərginlik nəinki geniş miqyaslı heç lokal müharibəyə belə səbəb olmayacağını deyib. Ancaq Ermənistan ordusunun başqa bir təxribata əl atması ilə bağlı real ssenari mövcud olduğunu vurğulayıb. Belə olan halda isə hər şey Azərbaycanın hansı qərar verəcəyindən asılı olacağına deyib. Hərbi ekspert hadisələrin iyuldakı kimi cərəyan edəcəyi təqdirdə Azərbaycan silahlı qüvvələrinin düşmən ərazisinin dərinliyinə daxil olaraq qarşı tərəfə cavab vermək hüququna malik olduğunu, əməliyyatlar zamanı İrəvana birbaşa zərbələr də endirə biləcəyini deyib. Rusiyalı ekspert deyib ki, geniş miqyaslı müharibə başlanarsa, düşməni tərk islah etmək məqsədi ilə endirilən ilk raket və artilleriya zərbələri vacib rol oynayacaq. Stat. Azərbaycan ordusu ən müasir Polonez və Lora raket sistemləri ilə təchiz olunub. Rəsmi Bakı olduqca güclü döyüş təyyarələrinə malikdir. Puaların sayı isə günü gündən artır və əlbəttə ki, çox sevdiyim tanklar. Dağlıq əraziyə baxmayaraq T-90S və T-72 tankları bacarıqlı ekipajların istifadəsində olduqca təsirlidir. Azərbaycan ordusu isə təlimlərə kifayət qədər diqqət yetirir. Statın sonu. Aleksey Xlopatov bildirib ki, əgər geniş miqyaslı müharibə baş verərsə, Ermənistan dövlət müstəqilliyini bütövlükdə itirə bilər. Azərbaycanın sabiq baş prokuroru Serbiya, Montenegro, Bosniya və Hersegovinyadakı səfiri Eldar Həsənovun işi üzrə həbslər davam edir. Belə ki, Eldar Həsənovla biznes ortağı olduğu bildirilən Rumıniya-Azərbaycan Dostluq Cəmiyyətinin idarə heyətinin üzvü olmuş sahibkar Bəhruz Əsədbəyli də baş prokurorluq tərəfindən saxlanılaraq istintaqa cəlb edilib. O, cinayət məcəlləsinin
külli miqdarda mənimsəmə, vəzifə səlahiyyətlərinə sui-istifadə, rüşvət alma maddələri ilə ittiham olur. İstintaqın təqdimatı ilə Nəsimi rayon məhkəməsinin hakimi Natavan Tağıyeva Əsəd Bəyli barəsində həbs qətimkan tədbiri seçib. Avropada yaşayan jurnalist Cavanşir Həsənlinin rəsmi sənədlərə istinadən yaydığı məlumata görə, Eldar Həsənova məxsus olan 2006-cı ilin 24 avqustunda Tekirdağ bölgəsində qurulan və əsasən spirtli içkilər istehsal edən Raks Alkoqollu İçkilər zavodu Türkiyə bazarında ciddi iştirak payına sahibdir. 27 milyon dollar civarında sabit investisiyaya malik Raks Alkoqollu İçkilər Sənaye və Ticaret Anonim Şirkətinin təsisçiləri Azərbaycan vətəndaşlarıdır. Şirkəti Bəhruz Əsədbəyli, Eldar Həsənovun qohumları Cihun Bəylərov, Elmir Paşayev və Fuad Quliyev təsis edib. Fabrik illik 3 milyon litr araq və 7,5 milyon litr rakı istehsal etmək gücünə sahibdir. 450 civarında işçisi var. Türkiyə bazarında daha çox Rus araqları markası ilə tanınır. Dostoyevski, Rus yıldızı, Russian Gold, 1934 Raks, araqları, Destan Raksı, likör və şərabları ilə məşhurdur. Bakı Şərab 2 Açıq Səhmdar Cəmiyyətinin rəhbəri Eldar Həsənovun qudası Rabil Hüseynov da şirkətin rəsmi ortaqlarından olub. 2017-ci ildə Eldar Həsənovun qudası ona məxsus 10.500 səhmlik payını 10 milyon 500 min lirəyə Əkbər Fərəcova satıb. Əkbər Fərəcov isə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcovun qardaşı oğludur. O, Azərbaycanda 2017-ci ilin dekabrında inşaatçı mənzil tikinti kooperativi açıb. Bəhruz Əsədbəyli Eldar Həsənovun Balkanlardakı və Türkiyədəki biznesini idarə edən əsas fiqurlardandır. İddialara görə, Eldar Həsənovun Montenegro'da səfir kimi fəaliyyətə başlamasının ardından Əsədbəyli orada da biznes layihələrinə start verib. Həsənov Bəhruz Əsədbəylini Montenegro ictimaiyyətinə Azərbaycan hökumətinin nümayəndəsi kimi tanıdıb və Əsədbəyli bu ölkə mətbuatına məhz bu statusla açıqlamalar verib. Deputat vəsiqəsini girov qoyaraq ayrı-ayrı vətəndaşlardan borc alan və qaytara bilməyən, buna görə mandatını itirən keçmiş deputat Rafael Cəbrayılov daha bir məhkəməni uduzub. Keçmiş deputatın borçlu olduğu şəxslərdən biri Təranə Fətəliyeva Ali Məhkəmədə qalib gəlib. Rafael Cəbrayılovun Təranə Fətəliyevaya 300 min dollar, Məlahət Qurbanova adlı vətəndaşa 580 min dollar, Xatirə Nəcəfova və Yusif Orucov adlı vətəndaşlara 200 min dollar, Aynur Kazımova adlı vətəndaşa 100 min dollar, Şəfa Məmmədov adlı vətəndaşa 80 min dollar, Bəşir Məmmədov adlı vətəndaşa 60 min dollar və Allahverdi Səfərəliyev adlı vətəndaşa isə 30 min dollar borcu olub. Zərər çəkənlərin şikayəti əsasında Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanılıb. İddialara görə ehtimal edilir ki, həbs təhlükəsi ilə üzləşdiyini görən keçmiş deputat nəhayət borçlarını qaytarmaq istəyir. Amma bunu Rafael Cəbrayılovun vaxt udmaq cəhdi kimi dəyərləndirənlər də var. Çünki bundan əvvəl də keçmiş deputat borçlulara əmlakını satışa çıxardığını bildirmişdi. Məlumata görə, keçmiş deputata bütün məhkəmə instansiyalarına qalib gələn borc sahibləri onun əmlakına həbs qoyulması məsələsini də qaldıra bilər. İki gündür ki, ən çox müzakirə olunan mövzulardan biri də məhz pikap tipli avtomobillərin yol polisləri tərəfindən müsaidə olunmasıdır. Məsələyə öz Facebook hesabında münasibət bildirən deputat Erkin Qədirli deyib ki, polislərin bu istiqamətdə gördüyü iş düzgün deyil. O, öz postunda yazıb ki, avtomobillərin müsaidə olunması və ya qeydiyyat alınması üçün birinci növbədə prezident səfərbərlik elan etməlidir. Prezident isə bunu etməyib, odur ki, polis bu kontekstdə qanunu pozur. Polis bunu həmin maşınları qeydiyyat almaq üçün edirsə, onun daha asan və rahat yolu var.
pikap və bu sayaq avtomobillərin qeydiyyatı alqı-satqı və ya bağışlanma mərhələsində olmalıdır. Bu mərhələdə avtomobil polis qeydiyyatına alındığı kimi, eyni zamanda hərbi qeydiyyata da alınmalıdır. Bu, dövlət üçün də rahat olar, mülkiyyətçi üçün də, deyə Erkin Qədirli öz Facebook hesabında yazıb. Aleksandr Lukaşenkanın and içmə mərasimi keçirilib. And içmə mərasimi Müstəqillik sarayında qapalı keçirilib. Mərasimə bir neçə yüz insan dəvət olunub. Bunlar arasında yüksək vəzifəli məmurlar, parlament üzvləri, dövlət orqanlarının təmsilçiləri, ictimai təşkilatların, kivlərin rəhbərləri, idman, mədəniyyət və elm adamları olub. Belarus Mərkəz Seçki Komissiyası Aleksandr Lukaşenkaya prezident vəsiqəsini təqdim edib. Xatırladaq ki, Belarusda avqustun 9-da prezident seçkiləri keçirilib. Mərkəzi Seçki Komissiyası hazırki dövlət başçısı Aleksandr Lukaşenkanın 80% səslə qalib gəldiyini elan edib. Onun əsas rəqibi Svetlana Tixanovskayanın 10% səs topladığını açıqlayıb. Seçkilərdən sonra paytaxt Minskdə daxil olmaqla ölkənin müxtəlif şəhərlərində seçkinin nəticələri ilə bağlı etirazlar başlayıb. Tixanovskaya isə təhlükəsizliklə əlaqədar ölkəni tərk edərək Litvada sığınacaq alıb. Sentyabrın 14-də Rusiya Prezidenti Vladimir Putin və Fransa Prezidenti Emmanuel Macron arasında telefon danışığı olub. İki həmkar telefon danışığı zamanı Navalnin zəhərlənməsi barədə söhbət ediblər. Bu barədə məlumatı Le Monde qəzeti yayıb. Putin deyib ki, Navalnin Novichok qrupundan olan zəhəri özü qəsdən qəbul edib, amma Macron Putinin bu versiyasını rədd edib. Navalnin isə Instagram hesabında buna belə münasibət bildirib. Stat. Maraqlı versiyadır. Hesab edirəm ki, ciddi şəkildə araşdırmağa dəyər. Mən Novichoku mətbəxtə bişirmişdim. Tomsk xəstəxanasında ölüb morqa göndərilmək və ölüm səbəbinin kifayət qədər yaşamışdı. Göstərilməsinə nail olmaq mənim əsas məqsədim idi. Amma Putin məni uddu. Ona kəf gəlmək elə də asan iş deyil, statın sonu. Putin telefon danışığı zamanı Navalnin narahatlıq yaradan insan kimi xarakteriz edib. Onun sözlərinə görə, Navalnin yaratdığı korrupsiya ilə mübarizə fondu məmurları şantaj etməklə məşğuldur. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.